Əziz dostlar, biz həmişə bunu arzu edirik, bununla bağlı qonaqlarımıza suallar veririk. Bizim kinomuz, bizim aktyorlarımız, aktrisalarımız niyə o nüfuzlu kinolarda, platformalarda görünmür və yaxud da görünməsi üçün, daha çox görünməsi üçün nə etməliyik? Amma nəhayət ki, bu xəbər bizi çox sevindirdi ki, Azərbaycanlı aktrisa, yəni bizim qızımız bir Bollywood filmində. Bəli, adı da gözəldir. Mənim üçün göyləri fəth edəcəksən. Haradasa belə tərcüməyə gəlir. O elə özü də o qədər istedadlı, uğurlu və gözəl bir aktrisadır ki, o istənilən bütün yüksəklikləri asanlıqla fəth edə bilər. Söhbət bizim istedadlı, gənc, gözəl aktrisamız, qiraətçimiz Sabirə Abdullayevadan gedir. Sabirə xanım bu gün efirimizin qonağıdır. Xoş gəlmisiniz Sabirə. Xoş gördük, təşəkkür edirəm. Şadıq sizi görməyə. Mən də sizin sabahınız xeyir. Necəsiniz? Əla. Təşəkkürlər. Sabirə xanım, sizi qiyabi də olsa tanıdığım qədər, bildiyim qədər incəsənətə ilk addımlarınız, o içinizdəki sənətə dair İlk işartınız şiirlə başlayıb və bu mənə həm də daha bir köynək deyir yaxın olduğundan, kinoya daha yaxın olduğundan mən elə ilk sualı da istəyirəm ki, bu ovqatda verim. Şiiriyyata bu qədər maraq tam olaraq sizdə nə vaxtdan, necə başlayırdı? Sinif rəhbəriniz Pərix müəlliməyə sevginizdən ona yazdığınız şiirlərinizdə mi, ya onun doğum haqqında şəhadətnamənizdəki adınızı Bravo! Böyük Sabirin şərəfinə Səbirədən Sabirə dəyişməkdən mi, yoxsa nədən? Mən iki dəfədir məni bu qədər yaxşı tanıyan bir adam. Və Sabir aradan çıxır da deyil, o mən bu təhlükəli daha. Bəlkə ki, yoldaşım mən bu qədər yaxşı tanıyam. Baxın, mən döydürəm bilirsiniz. Elə dediyiniz kimi, bizdə atamda biraz var bu qabiliyyət, o da ondan mənə keçib çox az və Nərman Həsənzadə ana tərəfimdən qohumumdur. Ha, böyük sevgilər, salamlar Nərman müəllim. Və bəlkə genetikdir bu. Və məndə də müəlliməmi çox sevirdim. Anamın sinif yoldaşı olub və pəri kimi bir qadın idi da, çox gözəl idi və mənə başladım ona şeirlər yazmağa filan, hər gün ona bəlkə də şeirlər yazırdım, gedib göstərirdim, o çox bəyənirdi. Ədəbiyyat, Azərbaycan dili ədəbiyyat müəllimi idi? Yox, sinif rəhbər, ibtidai sinif rəhbər. İxtisas çənəsi, lap balaca siniflərdə oxuyanda, bildim. 4-cü sinifdə şeir yazmağa başlamışam, sonra bu davam elədi, sonra 2014-cü ildə məktəbimizə şairlər gəldi, mən şeirlərimi təqdim elədim, onlar məni gənc ədiblərə, Azərbaycan Yazıçılar Birliyinə dəvət elədilər. Və beləliklə mənim şeir fəaliyyətim, yazmaq fəaliyyətim başladı. Daha doğrusu var idi, daha peşəkar. İndi yazırsınız yenə, yoxsa? Belə də, belə. Bəzən yazıram. İndi mən düşünəm ki, şeir yazdığınız vaxtın daha çox hissəsini Üzeyir bəy tutur. Əsasən, şeirlər ona ünvanlanır. Bəli, bəli. Sən istərdin bu mövzunu davam eləyə, yoxsa keçək digər mövzuya? Ki, sən kinodan daşıma istəyirsən. Mən deyirdim ki, sən kinodan sual verir, mən şeirdən sual verim. Elə eləyə, yaxşı. Onda biz, mən istəyərdim ki, elə bu sizin bu son günlər ərzində çəkildiyiniz, elə şəkillərini də çəkiliş meydançasından paylaşdığınız Bollywood filmi haqqında məlumat verəsiniz. Necə oldu, dəvət aldınız, casting mərhələsi necə keçirilir? Başdan danışın, maraqlıdır. Proses çox tez davam elədi, çünki hindistanlılar anidən gəldilər Azərbaycana və anidən çəkiliş prosesinə başladılar. Və mənim orada tanışlarım var idi, onlar dəvət elədilər məni, rejissorla söhbət elədik, senari haqqında mənə danışdı və ondan sonra kiçik bir proba eləyəndən sonra mən təsdiqləndim və səhərsi gündə çəkiliş meydançasına getdim, iki gün çəkiliş prosesi oldu. Nədən bəhs eləyib bu film Sabirə xanım? Sevgidən, melodramdır. Bildiyimiz Hind sevgisi. Orada qızlar, oğlanlar, yenə də o günlük gəlirlər. Siz varsınız o rəqs kollektivin içində. Mən yoxam, heyf. Sizin rolunuz bəs nədən bəs eləyir? Mənim obrazımın adı Sofiyadır. Çox mərhəmətli bir qızdır. O, iki bir-birini sevən gəncə bir-birinə qovuşmaq üçün kömək eləyir. Oğlan qızı alladır. Qızı alladandan sonra qız ondan qaçır gedir və qız bu arada motosikl sürəndir. Mən də motosikl sürürəm. Amma bunu həqiqətən eləmirsiniz? Həqiqətən eləyirəm, yox. Həqiqətən, əsən siz sürə bilirsiniz motosiklet? Orada sadəcə prob eləmişik, o dublyorum da var idi. Sınaqdan keçirərək. Nə gözəl, mühtəşəm. Və mən onları qovuşdururam bir sözlə. Sabirə, maraqlıdır ki, baxın, onların siz uzun illərdə ölkəmizdə, müxtəlif filmlərdə, seriallarda çəkilirsiniz, böyük təcrübəyə sahibsiniz. Bax, o Hindistanların çəkiliş meydançasındakı işə yanaşmaqları və bizim çəkiliş meydançamızdakı prosesin baş verməyə fərqlərini nədə gördünüz? Fərq çoxdur, orada hər kəs çox
Bizdə də peşəkardılar, amma orada hər kəs çox peşəkardı. Yəqin, hər kəs öz işi ilə məşğul olur. Bizdə bir nəfər üç dənə işi görür, orada hərə öz işini görür. Məsələn, bir aksiyonun üç asistenti var. Və bunu özü ilə gətirir. Bunu rejissor komandası və yaxud film heyəti onun üçün təyin eləmir. O avtomatik biri menedjeridir, biri saçını vizajistidir, biri stilistidir. Yəni, çox peşəkardılar və çox operativdirlər. Həmkarlarınız deyir ki, indi baxanda ekran önündə. Qandararı yetir də ona üçün gətirir. Bəli, bəli, o də 100%. Və operativdirlər, sürətli işləyirlər. Məsəl üçün, iki gün ərzində, hətta bir gün ərzində mənim 10 səhnəmi çəkdilər. 10 səhnə bir gün ərzində? Bəli, amma çox keyfiyyətli. Bu nə sürət? Amma heyətdə çox adam var. Sizdən başqa Azərbaycanlı var çəkiliş setində, deyə belə deyək ki? Bu filmdə yoxdur, amma mən bildiyim qədəri ilə bundan əvvəlki Hind filmində Kazım Abdullayev çəkilib, bizim bəzi aksiyorlarımız çəkilib. Haralarda çəkilib, Səbrə xanım, çəkilişlər? Bakıda da olub, deyəsin. Bakıda olub, içəri şəhərdə oldu, əsasən. Siz buradakı çəkilişlərdə oldunuz? Buradakı çəkilişlərdə oldu. Aha. Bəs, buyurun, buyurun, tamamlayın fikrinizi. Buradakı çəkilişlərdə olun. Bəs, harada izləyə biləcəklər tamaşaçılar bunu? Hansı platformalarda göstəriləcək? Və nə vaxt izləyə biləcəklər? Mən soruşdum bizim rejissorumuzdan, o dedi ki, iyun ayında gözlənilir, amma ola bilsin sentyabrda, bəli, tezliklə. Nə gözəl, tez. İnternetdən asanlıqla izləyə bilərlər, amma yəqin ki, yayımdan bir neçə ay sonra, bir neçə müddət keçəndən sonra. Filmlə bağlı qaldı, sənin bu filmlə bağlı sualın? Yox, yox. Mən filmdən çox belə ehtiyatla keçid eləyəcəyəm mən yenə də. Şeiriyyata yox. Şeiriyyatı sənə deyilir. Nəyə keçid eləyəcəyəm? Bəlkə bunu daha əvvəldə soruşmalıydıq. Sadəcə bizim bu əsas görüşümüzə mövzu oldu da. Bizim aktrisamız belə bir Bollywood filmində çəkilməsi. Sizin bir dəfə verdiyiniz müsahibələrin birində oxumuşdum ki, Sabirə, əslində sən də məktəbi bitirənə qədər Azərbaycan Tibb Universitetinə deyəsən qəbul olmaq üçün hazırlaşmışsınız. Aktrisi olmaq barəsində düşünməmişsiniz. Bəs özünüzü siz aktrisi olaraq necə kəşf etdiniz? Bu hissi özünüzdə necə təyin etdiniz? Nə vaxt təyin etdiniz? Şeiriyyatı bildim. Məktəbdə sırf qirayətlə məşğul olurduq. Bütün tədbirlərlə qirayətlə məşğul olurduq. Və mən son 11-ci sinifdə bizim məktəbimizə Rəşad Səfərov, gənc tamaşaçılar teatrı aktyoru gəldi, o tamaşa hazırlayırdı. Və məni dəvət elədi, məni bəyəndi. Mən uşaqlar məşq eləyirdi, mən test hazırlayırdım. O gördü ki, sən nə inirsən? Tibb Universitetinə, hə? Bəli, Tibb Universitetinə. O dedi, sən nə inirsən? Dedim ki, bəs mən 4-cü qrupa hazırlaşıram, filan-filan. O dedi, sən nə danışırsan? Sən oralıq deyilsən. O mənə Allahdı, biraz yoldan çıxartdı. Yaxşı bir həkimlə məhrum elədirsən. Amma yaxşı aktrisa qazandırdı, ha? Çox sağ olun. Və onun səyi ilə, çox sağ olsun, təşəkkür edirəm, məni evdən gizdin, başqa yollarla. Ata istəmir, nə deyəsən ən çox da? Ata istəmir də. Daha ata şehir sevir, əlbəttə ki, istəyəcək ki, şehirlə istiqamətli olsun. Azər, sən mənim çörəyimə bahis oldun, kinodan sual verirdin, mənə sənin çörəyinə bahis oldun. Yox, aktrisalıqdan sual verirdim. Hə, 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 o mənə. Elə mən də poeziyadan sual verəcəm icazənlə. Biz bilirik ki, Səbirə xanım, sizin inşallah aprelin 7-sində bir qirayət gecəsində parlaq bir çıxışınız olacaq. Hisslərin sözlə ifadəsi. Əliyev Sarayında Ulduzlu Axşamlar silsilə konsertləri keçirilir. Onlardan biri də aprelin 7-sində baş tutacaq. Keçən həftə biz Xəzər Süleymanlı ilə bu haqda danışmışdıq. İndi məmnuniyyətlə istəyirdi bunu sizdən eşitmək, sizin çıxışınız haqqında məlumat almaq. Həm də ki, tamaşaçılarımız üçün də bu çağırış olmuş olar. Biz indi gərgin məşq rejimindəyik, artıq az qalıb vaxtımıza və mən Xəzər Süleymanlı ilə parayam, belə deyək. Tərəf müqabili, duet şəklində olacaq demək ki. Neçə ifa var sizdə? Bizdə birlikdə 11 ifa var. 11 ifa? Bir dəqiqə. Necə olacaq? Yəni, ikiniz çıxacaqsınız birlikdə, 11 ifanı deyəcəksiniz, tərk eləyəcəksiniz, son növbəti ikili çıxacaq? Bəli. Və bu proses belə davam eləyəcək. Gənclik, orta yaş dövrü və qocalıq. Nəsillərin ardıcılığı. Hamı da duet olacaq. Bəlkə sürpriz də ola bilər, bilmirəm. Sürprizlər var. Dedik ki, yəni, hər şey dediklərim deyil. Biz səs axıyıblar yəqin onu. Bəli. Sirdir. Rejissorumuz Mirsahib Ağazadədir. O bizlə məşqlərdə iştirak eləyir. Xüsusi bir şey deyə bilmirəm nə deyək. Xüsusi bir şey deməyin, amma xüsusi bir şeir deyin. Orada 11 şeir deyəcəksiniz. Ümumiyyətlə, şeir deməyi də sevirsiniz. Şeir deməklə də ümumiyyətlə, incə sənətə gəlmişsiniz. Bizi də şeirdə məhrum etməzsiniz. Boynunuza qoydun. Həmkarım dedisin. Təklifimi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm. Oradan bir dənə həzin musiqi, nə qədər ki, yox deməyib. Nicat görünə inirsin.
Yazdı da, yazda yaz səhərdə. Pozitiv deyim, yoxsa? Ruhunuz yəni, Sabir istəyirəm, ne pisonlamaq istəyirsə? Musiqi mən eşitmirəm, yoxdur musiqi, bitti, bitti. Yox da, musiqi siz deyirəm. Yox, gəldi musiqi, sizin çox süsən. Bu dünya nərdivandı. Qalxanda mehribandı, enəndə nə yamandı. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu dəmdə, mən enirdim xəbərsiz. Səni arzularına qaldırırdı nərdivan. Məni xatirələrə indirirdi bu zaman. Daha qalxa bilməzdim, nə o güc, nə o qüdrət, sən denə bilməzdin. Haqlı, haqsız, vermişdi öz hökmünü təbiyyət. Gərəyə düşməyəydi bu görüş heç araya. Ya sən əvvəl gələydin, ya mən sonra dünyaya. Nərman Həsənzadə. Bravo. Allah can sağlığı versin. Bizim səsrəcilərimizə da təşəkkürlər bu musiqiyə görə. Tam Sabirə xanımın dediyi şeylə belə bizi tam atmosferə saldı. O həyatın, həyat nərdivanlarının bir dinamikası kimi, bir mahnının da bir sanki tempo var idi. Sizə də təşəkkürlər. Mən təşəkkür edirəm dəvət üçün. Minnətdaram sizi görməyə. Mən də sizi. Əziz tamaşaçılarımız, efirimizin qonağı çox istedadlı, gözəl, uğurlu gənc aktrisamız, eyni zamanda da qiraətçimiz Sabirə Abdullayeva idi.